Vətən müharibəsindəki qələbədən sonra bu qələbənin qəhrəmanları, şəhidlərimizin ailə üzvləri, qazilər, müharibə iştirakçıları cəmiyyətin göz bəbəyinə çevriliblər. Hər kəs bacardığı qədər bu təbəqədən olan insanlara sevgisini, ehtiramını göstərməyə çalışır. Sıravi vətəndaşdan iş adamlarına qədər. Banklar, kredit təşkilatları, kreditlə məhsul satan mağazalar qazilərin faiz borçlarını, şəhidlərin ailə üzvlərinin isə kreditlərini tam şəkildə bağlamağa başladılar. Bu jestdən çoxlu sayda insan yararlandı. Amma təəssüf ki, bu sevgi nümayişindən sui-istifadə etməyə çalışanlar, onları buna təhrik edənlər də tapılır. Mağazalardan verilən məlumata görə şəhid ailələrinin bəzi üzvləri yaxınları şəhid olduqdan sonra da bahalı malları kreditlə götürərək borçlarının bağlanmasını tələb edirlər. Mağazalar bunun mümkün olmadığını, bağlanan kreditlərin yalnız ailə üzvünün vətən müharibəsində şəhid olduğu günədək alınmış mallara aid olduğunu dedikdə sosial şəbəkələrdə linç kampaniyasına start verilir. Bu yaxınlarda güya şəhidin yataq dəstinin kontaktom tərəfindən evdən aparıldığı iddia edilmişdi. Amma sonra da məlum oldu ki, əslində sözü gedən yataq dəsti şəhid ailəsində deyil, onun qaynanası Məmmədova Azadə Süleyman qızına məxsus olub və o, mebeli qızı ailə həyatı qurarkən ona hədiyyə edib. Şirəli Adilov şəhid olduqdan sonra Azadə Məmmədovanın qızı ata evinə geri qayıdıb. Ana kontaktomun çağrı mərkəzinə müraciət edərək, məhsul üzrə ödənişlərini davamlı olaraq etsə də ondan imtina etdiyini və yataq dəstini geri qaytarmaq istədiyini bildirib. Bu da sübut. Mən ödəniş edirdim, orada da görəcəksin. Kompüterə atan kimi mənim bir dənə borcum olmuyor burada. Sizin adınıza rəsmiləşdirilib mi? Süleyman kızı. Şimdi bakın orada benim yatak dersim var. Məmmədova Azadə Süleyman kızı. Taptın mı gözəl? Azadə xanım, böyle dinliyorum. Taptın mı kadını? Böyle. Orada benim yatak dersim var. Orada benim konak dersimin vitrini olur. Stolları olur, stulları olur. Hele mi gözəl kızım? Güzel. Olur mu? Orada benim ütüm olur. Orada benim peresosum olur. Orada benim pasaryan maşınım olur. Hele mi kadın olur? Sen gözün kabandır. Ya başım. Sana kurbanım. Bak. Azadə xanım, buyur. Teşekkür ederim. Hatta gözlerden şimdi. Ne bilir ki, sen neyle iyul ayında? Bəli, bəli, kadınım. Ve artık adınızdan qaytarım. Bəli, bəli, kadınım. Benim orada borcum olmuyor ki, gözel kızım. Olmuyor ki, benim borcum. Qaytarılana kadar. Qaytarılana kadar. Benim orada borcum olmuyor. Elə mi gözel kızım? Bəli, yəni ki, vaxtı-vaxtında... Ay, sağ ol, Allah ölənlərinə rəhmət eləsin. Mən o ödənişi ömrümün sonuna qədər də, üçün nə idi ki, mən onu ödəyirdim. Gözünün qabanda mənim bir dənə gecikdim ama olmayıb o malda, eləmi? Oğlan öləndən sonra mən o malı niyə ödəməliyəm? Mən də kontakoma dedim ki, malına gəl yəyə dur. Pis demişəm, gözəl qızı. İndi isə gəliniylə yola getməyən, ondan cehizlərini də götürüb ata evinə qayıtmasını tələb edən ana məsələni şəhid ailəsinə qarşı sayğısızlıq kimi qələmə verməyə çalışır. Belə faktlar az da olsa var. Bütün bunlar vətən müharibəsi qəhrəmanlarının adına, uza şəhidlərin ruhuna hörmətsizlikdir. Şəhid ailəsinin üzvü heç kimin təhrikinə, təxribatına uymamalı, şəhid ruhuna toxunacaq əməllərdən çəkinməlidir.